kanalımızı beğenin, zahmet olmasa. Kanalımıza abone olun. Böyle videoları çok yaymak lazımdır ki, WhatsApp statusunda, sayfalarınızda paylaşın. Yayın ki, böyle şeylere hiç kimsesiz kalmasın. Salamu aleykum, hər vaxtınız xeyir dostlar. Bugünkü yardımımızı inşallah gecə paylayacağız. Yəni qapıları döyüb, sumkaları qoyub çıxıb gedəcəyik. Bir də bunu demək istəyirəm ki, yardıma qoşulan, yardım üçün pul göndərən Astarxandan Yusuf qardaşımıza təşəkkürümü bildirirəm. Almaniyadan İlkin qardaşımıza, bir də Masallıdan Elşən qardaşımız. Allah canlarını sağ eləsin, imkansız ailələrə belə dəstək dururlar. Videolarımızın təməli budur ki, bu örnəyi qoyur və insanlar ona qoşulur. Videolarımızın qəti şəkildə reklama maliyyəti yoxdur. Allah razı olsun göndərdiyinizə görə. Edəcəyimiz qapılarda özünüz görəcəksiniz ki, həqiqətən ehtiyac zəmilərdir. Mə dostlar, bir qazimiz var, onun evinə gedirik. Əsgərdən gələndən sonra işsizdir. Yəni hal-hazırda işsizdir. Biz də təzə tapmışıq o ailəni. Gedirik onlara dəstək olmağa. Allah razı olsun, sağ olun. Allah istifadə eləsin. Sizə hat, Kərbəla qismət olsun. İnşallah, inşallah. İnşallah daimi gəlib gedəcəyik. Sağ olun, çox sağ olun. Burada üç uşaqlı bir ana yaşayır, vaqonda yaşayırlar. İndi bir şəraiti göstərəcəm sizə. Kömək mütləq vacib. Ev yerisi. Şəraiti görürsün. Bu şərhətdə yaşayırlar. Yəni vaqonda. Necə bura? Şey, elə burada oldu sən. Ay xala. Bayramınız mübarək. Sağ ol qardaş. Allah köməyiniz olsun. Gördüyünüzdə şəraiti görürsünüz. Neyniyək bəs? Düşü-düşü videoları paylaşaq. Yəni nəyi reklam edəyək? Zaman hamısı azğınlığı reklam edəyək. Yəni belə şeylər reklam eləmək lazımdır ki, bu işləri görənlərin sayı çox alsın. İbrət götürənlər çoxdur. Bu işə qoşulanlar çoxdur. Allah qardaşların canı sağ eləsin. Baxın, pul göndəriblər, o həmin pulla girib yardım eləmiş. Vəziyyət öz qabağındadır. Allah özü sizə kömək olsun. Biz də daim əlimizdən nəzər edəcəyik. Amin Rəbbi, inanırsa qardaş, Allah'a and olsun. Hələ indi quruluqdu bir az. O qışda su, yağış yağandı. İçəridə nəmlə oturmaq olmur. İnanırsa, əməli o döşəyi səririk, nəm çıxır, o vəziyyətdə olur bizim. Hələ evdə cəhənim olsun. Bu uşağın xəstəliyi yine zavrına nəbim. Uşaqlar xəstədir, hə? Siz narahat olmayın, dərmandan, ərzaqdan daim dəstək olacaq, narahat olmayın. Allah köməyiniz olsun qardaş, Allah razı olsun sizdən. O balaca uşaqda evin gözü zəifdir, o əsas o böyük uşaqdır. O atası öləndən sonra o vahimələndi, nə oldu? Allah atasını da rəhmət eləsin, Allah yoldaşınıza rəhmət eləsin. Mən də sizin bir qardaşımız, mən də sizin qardaşımızam, nə lazım olsa mənə zəng edib deyə bilərsiniz, var olun. Allah sizdən razı olsun qardaş. Allah sizə kömək olsun. Minnətdaram sizə. Çox sağ olun. Allah razı olsun. Sağ olun. İnşallah yenə danışarıq. Sağ olun. Allah sizi var edin. Sağ olun. Allah razı olsun. Masallı rayonunun Bədalan kəndindəyik. Mənə zəng elədilər ki, yəni evimizdə xəstə var. İki qız uşağı və bir qadın. Gedir indi onlara inşallah. Bayramınız mübarək. Sağ olun. Siz də sağ olun. Allah var edin. Gördüğünüz gibi vəziyyət öz qabağındadır. Allah köməyiniz olsun. Dostlar, Allah rızası üçün bu videonu paylaşın.
bütün imkanlı şəxslər görsün və bu ailələrə dəstək olsun. Bizim yani axıra kimi işimiz budur. Gəl qardaşım, gəl bunu da verək. Uzgar çətləri gəlmişdir. Gəl gəl. Ey sən iti qol. Qol anlar. Ay gelsin. Ay gelsin. Sumka koymuşam götürürüz bayramı mübarek. Deməli dostlar, kətlər gəzirik, hansı yani evlər gözümüzə beləni dedim, biraz imkansız dəyilisə yani rastında kimsə ola bilər. Ay evliyəsi. Bayramız mübarək, kötüyəm bayram. Allah köməyiniz olsun. Sağ ol xalam, sağ ol. Allah sizi var edəsin. Çox sağ olun sizdə. Allah köməyiniz olsun. Burada xəstə, xərçəng bir xanım yaşayır. Gəlmiş ona yardım. Allah şəfasını versin. Yəni xərçəngdən əziyyət çəkir. Deməli dostlar, qardaşlar, məndən çox xahiş edirdiniz ki, kartımın kodunu yaz, biz də dəstək olaq, biz də pul göndərək. Buyurun qardaşlar, o pulun 1 manatına dəyən, yəni haqq haram olsun. Hamısı imkansız ailələrə gedir, gözünüzün qabağında da qardaşların göndərdiyi pulla getdim, bazarlıq elədim. Mən hər dəfəsində 150-200 manat ayırıram, öz cibimdən qoyuram, o sözsüz. Amma həqiqətən imkansız ailə çoxdur və mən tək, necə deyim, hamıya yetişə bilmirəm, çata bilmirəm. Kimlər ürəyindən nə qopsa, 1 manat, 5 manat, 3 manat nə istəsəz göndərin, gedin paylayın, problem yoxdur. Bu özüm tutmuşam ki buranı ki, bəzi dələduzlar karta girir, pul oğurlamaq istəyir. Ona görə də bu özüm tutmuşam rəqəmləri. Bir də ki, kart Rahid Hamidli adınadır, indi onu da yazıda görəcəksiniz. Giriş bank hesablarına, oradan göndərsiniz. Allah köməyiniz olsun, göndərsəz də sağ olun, göndərməsəz də sağ olun. Ən azından oturub dua eləyin. Var olun qardaşlar, videonu bəyənib kanala abunə olun.